Az gözlərin gəldi maxa Başı diyenlerden alım Etrafimi düşmən alım Dur razı olma tək qalam Dur razı olma tək qalam Bak semra bak Düşüb qolların bədəndən qardaş yaralı Ay yaralı Abbas Eyvay aman, eyvay aman Ağacan, gel qonaqları bir yolasa Düşüb qolların bədəndən qardaş arali Qalıb gül cismin bu nəxlistanda yarali Susuz səqqa xeymədə yol gözlü rüqəyə Deyir Allah teş nədir rubabım marali Ələmda Əbəl fər Vəfadar Vəfadar Hər kəsin ehtiyacı var əlin gətsin üstə Ələm Vəfa Hacı Ərza, Hacı Muxtar, Hacı Əsəl, Böhlər, Hacı Təyyara, Hacı Mustafa Bura bax, cənab doktor Səyyah, Böhlərim, hamıza qurban olub Hacı Təyyara Belə baxdı O qəhrəman qardaşına Az bəs ki Səyyah doxdırıb Hacı Əli Az bəs ki Səyyah doxdırıb Ümmül bənin əslaminə Acizdir hər haziq təbib Bu yarələr dərmanınə Taqatım var bunu deyən Əli sınsın alva üç fər oxvıranı Gözü çıxsın gözləri və qan dolduranın Yorulmazdın qəhrəman qardaş et zaman sən Zəlil olsun şirimi meydanda yoranın Ələmda Əbəl Vəfa